Çoxdur bu 450 nəfər ayan qəbul eləyib necə olacaq bunun axırı? Bura nəyə görə gəlmisiniz? Çünki məktublara baxmırlar xanım, heç kim baxmır məktub. Bir dənə xalqın bir dənə Meydan xanıma inanmadığını bunu da bax verən. Ha düzdür da. Nə qədər məktub yazasan, nə qədər şikayət edəsən. Nə vaxtdan buradasın? Adam var burada 3-dən, axşam 3-dən burada. Mən saat 7-də gəldim. Nə deyirlər sizə, niyə qəbul eləmir? Qanunla, bunların yəni, qaydası ilə 450 nəfər qəbul edir aya. Yəni 150 nəfər 1-4-cü günlə yazılır, qəbul edir. O səbəbdən limit deyir, dolub da. Bu cəmat hamısı problem içindədir də, görürsünüz. Siz qəbula yazılmışdınız? 6 ay qabaq görüşmüşük, biz qəbula yazılmışıq. Neyli basın qalıbı? Neyli həmin? Ha, gəlsin, ben dürdüyüm ha! Gəl, hamçın ne olur? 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 Mənim canlı yayımdasınız. Hardan gəlmisiniz qəbula? Mən Sumqayıtdan Qubadlıyam. Nəyə görə gəlmisiniz? Şikayətiniz nədir? Sən bəlirsən qədər. Bax, qəbula yazacaqlar, sonra şikayətimiz gələcək sənə. Yox, hansı şikayətə görə gəlmisiniz bura? Nə deməyə gəlmisiniz? Nəvəm 3 ildir, 4 ildə şikayətən gəlib işə gedir. Götürmürlər, qalıb arayıqda, ailə qurmuyub, heç kim də gəlmir ona. Bir də bizə ev veriblər, 5 ev verib, 5 adamıq gəlib bizə 2 ev veriblər. 2 cavan uşaq evlənməlidir. Bəs hada qalacaqlar, nə eləyəcəklər? Saat neçədən buradasınız? Mən indi gəldim saat, mən nə bilim bir. Bir də saat ondan. Yazıblar, gəl görür, burada 200 nəfər adam deyil. Bizə də deyil, deyən gözdə. Yazılır. Bədə neçəncisiniz? 20-ci idim. Nedir deyə 200 nəfər yanıb burada. Biz də hind gözləyirik. 87-də yaşım var, ay göz. 87-də yaşım var. Önümdə veteranım, müharibə veteranım. 87-də yaşım var. Ne edək indi? Növbə alınır, təzənə silinir. Alınır, silinir. Vəsiqələri yığılır, təzənə silinir. 2 ay gəlib gedirik, bax bu qorunada. Gözlədirlər orada. Saat 5-dən buradayım. Orada gözlədirlər, gəlib görür, burada 200 nəfər idi hazır. Üç dəfə cırılıb silinməyib. Üç dəfə qağızı silinməyib. Siyahıda qanun yoxdur. Qəbul eləmirlər. Nədə nömrə yazmırlar. Hamının dərdi var. Şir, hamının əlində pasportları atırlar ona. Təzədən qaytarırlar. Şey. Dərdimiz üçün gəlmişik. Qəbul eləmirlər. Mən şikayətim var, gəlmişəm. Haqsızlığa görə gəlmişəm. Haqsızlıq olur. Çəkilişə gələnləri, yazda gələnləri bıraxırlar. Nə haqsızlıq olur? Haqsızlıq olubdur. Mən özünə demək istəyirəm, Mehriban xanım. Birinci dəfə də qəbula gəlirsiniz? Bəli, birinci dəfə də gəlirəm qəbula. Çay paylaş dedən burada da belə qırılır millət. Nə Qarabağ əlli hesab eləyirlər, nə şəhid ailəsi gözə görkür. Nə qəbul da, bu da rayondan gəlmişəm, Gəncədən bura mən yol gəlmişəm. Gəlib indi çatmışam, indi də polislərə yalvarım burada. Orada ermənilərə burada polislərə yalvarım mən. Hansı şikayət edirəm? Şikayətim belə yoldaşımdan ötəri Qarabağ əllidir, Qarabağ veteranıdır, baxmırlar. Çay paylaş bala, erməni yazıya varmışıq. Elə indi də çayə yalvarırıq. Çay paylaş. Erməniyə də yalvara bozmuşuq, tələbinə də yalvaraq. Əlini çək. Çəksə yaxşı deyilə. Siz qayda qanun yaratmalısınız. Qayda qanun yaratmalısınız. Qayda qanun diyanınlar burada gülürlər. Qızım. İmbali qarqadın əyəxi sürür. Bizi gözlədirlər orada. Gəl görür 200 nəfər var ki burada hazır. Bizə də deyirlər gözlədir. Hər yerindən hamı gəlibdir. Burada. Yalandan. Axşamdan gəlib. Öz aramızda 1000 nəfər var burada. Bir dəyəni çəkməsin. Ölən yarat da qayda qanun çəkilmiş getdi.
Gel yanaşta Qaydağan, eçi, el polis. Gülür hələ. Ola polis. Gel Qaydağanın yanaşta bir xanım çekir. Gel de burada milleti oynadırsın. Haa, kaçırlar indi. Ne oldu? Hani? Ay polis, gel Qaydağanın yanaşta bu xanım çekir manisini tör edirsin buna. Oyun getirirsiniz başımıza, Allah götürmeyecek bunu. Nasıl övmemi gözlüyor? Nasıl övmemi? Ben işini sen. Hesta sertti yakın. Siz ağırıyorsunuz orada geldi. Ben buyurdum ya bilen bilen. Ben de gelmişim. Ha. Ne diyarı kabul ediyorsun? Hesta sertti sahesi. Niye bu kadar nöbe yaranıp burada? Cenab polis diyebilirsiniz mi? Allah. Başına diyor. Nani? Ona görə ki, polislər qayda qanun yarada bilmədilər. Qayda qanun yoxdur. Şəhid ailələri qaldırdı raxta. Nədir bu, nəz kimdə köməliyik? Dərəbəli bazar. Biz haqqımızı tələb edirik. Polislər yalandan pakon yapışdırsın. Həşizə desin ki, dərdimiz nədir? Körpə uşağım var, 25 yaşım var. 2 yaşında körpə uşağım var, atası türmədədir. Mən gəlmişəm dərdimi deməyə. Polis mənə bir tələtmə vurdu ki orada. Əlimdən də telefonu aldı. Mən haqqımı tələb eləyirəm. Xahiş eləyirəm, çıxsın, bizim yanımıza çıxmasın. Oradan çıxsın, desin ki, dərdimiz nədir? Nə sizə köməkliyə eləyə bilərəm? Kim çıxsın desin xanım? Xanımımız çıxsın ora, prezidentimizin biri. Kim olur olsun, biz dərdimizi deyək, çıxsın ora. Bu boyda millətlə 2 dənə polis düşüb üstümüzə. Bu boyda millətlə... Bağışırız sən, bak, birinci yanıtı bacım orada. Özdəki şikayətdir. Lal kar. Bak, bir dənə götürmür, götürmür. Amma qıraqdan gələnləri, xoşu gələni götürür. Ya büyünlərim burada bizi qəbul eləyəcək, ya da mən burada büyünlərimi özümü öldürəcəm. Nə yolla olmuş olsa mən büyün burada özümü öldürəcəm. Xahiş eləyirəm, çıxsın məni qəbul eləsin. Buradakıları qəbul eləsin. Biz hamımız dərdimizdə sərimizdə gəlmişəm. Mən şikayətim odur ki, sosiala getmişəm, Sahil Əliyevdən belə yazmışam, cavabları gəlir, get. Mən harda gəlsinlər, bir dənə mənə nümayəndə göndərsinlər ki, Zabrat bir qəsəbəsində gəlsin mənə bir dənə limiti keçməmiş ev tapsın, kiraya versin, gedim yığışım ora, mən limitsiz aparım, limitsiz bunlara dokument göstərim ki, həqiqətən də bu insanın limiti keçməyib, mənim uşağıma sosial versin. Mən ondan sosial istəmirəm. 200 manat, 100 manat mənə sosial verəcək, 100 dənə kişiyə başıma dönüm dedizdirəcək. İstəmirəm onun sosial. Mən ondan xahiş edirəm, mənə sığınacaq versin, mən o yetimi orada yararlı yox ha, yararsız övlad kimi böyüdürəm mən, yararsız, vətənə yararsız bir uşaq böyüdürəm mən, Səməd o gələcəyin anasıdır, Səməd onun övladı olacaq, onun atası türmədədir, mən heç ona haqq qazandırım, mən ondan istəmirəm ki, mənə yoldaşımı türmədən çıxar, eləməkdir, cinayət cinayətdir, cinayətin eləyib salıblar içəri. Sizə sosial yardım verilmir, ona görə buradasınız? Yox, verilmir, mən istəmirəm, onu da istəmirəm. Mənə xalaş edirəm, çıxsın bir dərdimə qulaq atsın. Nə vaxtdan buradasınız? Tezindən gəlmişik. Tezindən gəlmişik, 2 dənə də polis məmuru var. Topdur, millət burada topdur. O anı ona atır, bu buna atır. Yekə adamlar söz, formalarına da heç hörmət qoymurlar. Çıxsınlar, valla, anama bir tələtmə vurdu, arvadın üstündən keçdi. Bu nə deməkdir, bu hansı qanundur? Erməni bayrağı götürək, keçə ermənilərə sarıbıyız. Bu nə dövlətdir, biz buradan dövlətdən imtina eləyə biz. Açana kimi mən bir gün burada öləcəm. Mən burada iminlə var. Məni bu yerə, bu ölümə səbəb olan şey məni qəbul eləməməkləridir. Hər yerə də gedmiş, özüm əsəbə adam. Bir deyək 38-39 qızdırma ilə dayanmışam burada. Sənətlərimə də baxa bilərsiniz. Böyrəyim xəstədir. Harada atqaz verdi, verdidir. Heç olmasa qoy bir gün burada ölüm, görsünlər dərdim nədir mən. Belə şey olmaz. Saat 4-dən buradayım. Qayda qanun olsa, birincisi bu millət bura yığılmaz. Deməli, bu dövlətin yəsi yoxdur ki, bu dövlət bu gündədir. And olsun Allaha, polislər yalandan orada milləti anlatdılar. Saat 4-dən, 3-dən, 12-dən tacı burada olanlar var. Bu millət niyə bu gündədir? Bundan prezidentin, xanımın xəbəri yoxdur ki, bu millət heyvan sürüsünü bu gündə saxlamırlar. Ayıbdır, valla, müstəqil dövlətdir. Xaricilərə elə gözəl süfrə açırlar, elə sinələrini açırlar. Xaricidirlər ona görə öz millətinin acından öləninin gəlsin dərdinə qalsın. Millət acından qırılır millət. Gəlmişik, bir ön nə üçün gəlmiş? Haqq ədalət yoxdur. Gedir Fuad Ələsgərovun qəbuluna düşə bilmirik. Prezidentin qəbuluna düşə bilmirik. Prezident aparatında səsini çıxardan kimi götürürlər, aparırlar 9-cu bölməyə. Kim səsini çıxardır, tuturlar, aparırlar polislə. Niyə haqq ədalət yoxdur? Biz heç nə istəmirik dövlətdən. Bir dənə haqq ədalət
olmasını istəyirik dövlətdən. Başqa nə istəyirik? Neyləyirik biz? Bizi öldürəndə mənim qardaşım getdi, şəhid oldu. Biri də əlildi, yoldaşım da əlildi. Neyləyir? Verdiyi pensiya nəyə yarayır? Acından ölənin dərdlərini çəksin də. Dövlət başçısı oturub orada, ki xəbəri yoxdur. Bu millət nə vəziyyətdə yaşayır? Niyə millətin həyatını qaraldırlar? Bundan artmaq üçün ana uşağı bayram elədilər. İrana yardım lazım deyilib, bu uşağı bayram elədilər. 10 milyon əhalinin sayı düz olması üçün millətə bayram elədilər. O bayram yani mənim körpəmə düşmür ki, mən ondan heç nə istəmirəm. Bayram da istəmirəm, pul da istəmirəm, maşın da istəmirəm, heç nə istəmirəm. Sadəcə olaraq o körpəmə, atasız körpəmə mən ondan sığınacaq istəyirəm. Mən kişi işində görürəm, arvad işində görürəm. Hər bir heç kimə ehtiyac istəmirəm ki, nəsə pul istəmirəm. Ona sığınacaq versin. Niyə görə? Çox sağ hakimiyyətin hakimiyyəti öz başınalığında, polis öz başınalığında. Yaşayış sədəyimiz aşağıdır, evimiz yox, işimiz yox. Özüm betonda internetdə böyümüşəm. Beləcə bazar olmur axı, beləcə qəbul olmur axı. Siz nəyə görə gəlmişsiniz? Mənim oğlum xəstədir. Müalicəsinin dərmanları bahadır, ala bilmirəm, müalicə eləyə bilmirəm. Ona görə gəlmişəm ki, baxsın və prezidentimiz. Bura Mehriban Əliyevanın qəbulu. Mehriban Əliyevanın qəbulu.
Kabe'nin kapının ağzında. Gelin cemaatı hizmet edin. Sumgayt'tan gelmişim. Sumgayt vətəndaşıyam. Oğlumun təhsilinə əlaqədar gəlmişəm. Birinci Xarşlar Nazirinə müraciət eləmişəm. İkinci Hikmət Hacıyevə. Üçüncü Əli Əhmədova. Heç birinin paraşütün cavabı yoxdur. Prezidentin ətrafında əyləşən 50 nəfərdən 5-ci işləmir. Əgər onlar işləsələr, bugünə qalmaz. Bircə ümid prezidentədir. 3 dənə nazir. Mən içəri yaxınlaşan deyiləm. Biz onu koymuruk. Biz koymuruk. Gelin daha çekin içelim. Koymayın. Biz sizi koruyacağız. Koymayın. Gelin koruyak koymayın. Koyma. Evet hanım. Bu iki günde biz prezident. Sakin dur. Prezidentimizden razıyım. Ama devlet memurları vaxtı vaxtında işlerini, vəzifələrini yerine getirseydiler. Bu iki günde bu insanlar buraya yığılmazdı. Düzdür. Bakın 20 bin Bakı'dan pul çekmişim. Ev almışım. Arkasında duran kimdi? Spiker Oktay Asanov. Xanımın 25 nəfəri mağdur edib xanım. Qoca arvaddır. Blok MTK 2. Göstərədiniz siz? Bəli, baxın. Bu bankdan çəkdiyim puldur. Qızım üçün ev almışam. Amma xanım 70 minimizi alıb, məni kimi qonşularım, 15 nəfər qonşu da hər yerə şikayət eləmişik. Dünən prezident aparatında olmuşuq. Qəbul elədilər. Korrupsiyaya getmişik. Bizi sayan yoxdur. Eşidən yoxdur. Ona görə ki, devlet məmurları özlərini prezident sayır. Otururlar kreslolarda, vətəndaşı qəbul eləmirlər, saymırlar. Ancaq gərək yolu bağlayasan, özünü yandırasan, kimdir bu koca kadının arkasında duran? Elmira Şirinova, Blok MTK 2'nin rəhbəridir. Xəzər TV çəkir, bütün kanallar çəkir bizi. Amma sayan yoxdur. Hanım, çəkiliş olmaz. Bura ictimai yerdir. Bura ictimai yerdir. Sizin ixtiyarınız yox mənə yaxınlaşmaq. Cəmaatın xalqın dərdini çəkin. Ona çəksin də. Çəkin. Sağ qurban olum, yetim saxlayıram. Mehriban xanıma qurban olam.
dünən gecədən buradayıq, növbədəyik. Səhər tezdən bir dənə balaca nömrə verdilər bizə. Başımızı anlattılar, bu. Səyid ailəsi, Qarabağ ailəsi, Çernobıl ailəsi gəlib deyəmişik, bu cür milləti incidirlər. Bax, baxın da, baxın. Qızım. Bir dənə polis qoyublar oraya, bala. Kim istəyir qəbul eləyir, kim istəmir qəbul eləmir. Bax, arvad, bir dənə gedir arvadı, gəl ki, qurban olum sənə, başıma dönüm, gəl. Gəl, gəl, gəl. O tərəfə də gedin. Gəl, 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 bura, gəl. Yaxşı, gəl, xanım, gəl. Bayılandan sonra buna nömrə verildi. Bayıldı, ürəyə getdi. Ondan sonra bu xanıma nömrə verildi. Qoca arvad vardı orada, əsirdi əlləri, ayaqları, 80 yaşı vardı. Fikir verən olmur. Yox, baxan yoxdur. Valla hərci-mərcili idi bu. Nəyə görə gəlmişdi xanım? Birinci qrup əlləm, qocalı qaçdınlar. Çıxar, çıxar. Çıxar, bax. Görsək. Mənim yanımda yıxıldı. Ayağım yox, gözüm yox, nə evim yox, nə də gəlmişəm protez üçün. Gözüm protez, ayağım protez. Özüm də diabet xəstəsi. Deyirəm, nə yuvam var, nə yuvam növbə. Buna deyim. Kəndir 17-də danışırsan. Dedim anan da öl, babam da öl. Gecə saat 4-dən gözləyirəm. Xanım, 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 protez üçün gəlmişsiniz, xahiş edirəm. Ayağımın protez sağalmır yaram, 5 ildir. Amputasiya, sağ gözüm amputasiya. Belə, nə də nə yurdum var, nə yuvam. Nə ev var, heç aranı döyməmişəm. İndiyənə qədər bir yeri mən döyüb, bir şey xahiş edəməmişəm. Amma indi də məcburiyyət qarşısında. Bax, bu gündən də bura gəlmişəm. Nə vaxt qəbul olunacaqsınız, deyiblər sizə? Deyib, yaxşı, şəhid ailəsində hörmət edirik. Başa düşdüm səni. Gəlir, baxır, ikota, xoşuna gəlsə götürür, xoşuna gəlməsə götürmür. Başa düşmürəm, bu necə hörmət qoyur şəhid ailələrinə? Necə hörmət qoyur? Hara gedir, kime deyək dərdimizi? Valla hər orqan öz işini yerinə yetirsə, bizim burada nə işimiz var? Mən özüm Sumqayıtda yaşayıram. Möhkəm danışaq. Özüm Sumqayıtda yaşayırdım kirayələrdə. Uşaq əsgər getdi, qaldım. Xəstəliklərim imkan vermir. Heç yerdə işləmirəm. Mən bu Sumqayıtda həkimlər də heç bir yer götürmür. Özüm xəstəyəm. Su içi dolu podvalda yaşayıram bir uşaqla. Qalmışam, işləmirəm. Bir həkim də mənə yaxın götürmür. Kasıbam, yetiməm, yəssizəm. Sağım yoxdur. Yəni ki, belə Mehriban xanımımız var, prezidentimiz var, elimiz var. Mehriban xanım, çəkin çapalan çəkin. Mən də çəkin sözüm var. Bayra çıxaq xanım, bayra çıxıram indi. Mən Sumqayıtdan gəlmişəm, Azkompozitin inzibati binasında yaşıram. Qətranın içində, mənim o uşaqlarım o qətranın içində, Azkompozit zavodunun o zəhərli yataqxanasında, inzibati binasında mənim uşaqlarım xəstəlik tapıb. Hər yerə, Sumqayıtın hər yerinə müraciət edirəm. Heç kim baxmır. Heç kim qabul etmir. Zakir Fərəcanın qabuluna girə bilmirəm. Evlər idarəsi mənə deyir ki, məni kasiyasiya eləmir. İndi gəlmişəm xanımımızın qabuluna ki, mənə bir yer versin. Mən nə vaxtdan gözləyirsiniz? 2 aydır mən bura gəlirəm. Keçən ayında ikisində gəlmişdim. Demişdilər ki, may ayının ikisində gələrsiniz. İndi yenə gəlmişəm. Xahişlərim, mənə bir sığınacaq versin. Uşaqlarımı o zəhər içində, qaçqınlar çıxanda sizə də ev verəcəklər söyləmişdilər. 980 050. Məni gəlin bayra çıxaq. Məni götürün, əsas mən. Görün nə fərq axtırdıqlar, bax veribdi xanım. Görün nə fərq. Özüm Göygöl rayonundan gəlmişəm. Adım Qafarova Nubat Ümbət qızıdır. 40 ildir həmin evdə yaşayıram. 5 dəfə məhkəmə yolu ilə ev bizə verilibdi. Hakim bir dəfə mənim işimə baxıb, Qələndər müəllim. İkinci səfər məcburam bir də baxır. 6 ayda həmin vaxtdan keçirdim. Mehriban Əliyevadan nə istəməyə gəlmişsiniz? Mehriban Əliyevadan mənə evimin özümə qaytarılmasını istəyirəm. Mehriban xanımdan evimin özümə qaytarılmasını istəyirəm. Keçim işlər görürüm. Siz hərdən gəlmişsiniz? Mən şəhət arasıyam. Mən ölmədən getməyən adam yoxdur.
hamı gəlir, təkir, gedir. Partlar şəmələ gəlir, öyün içində. Partlar şəmələ gəlir, öyün içində. Nə istəməyə gəlmişsiniz? Xanımdan nə istəməyə gəlmişsiniz? Hə? Mehriban Əliyevadan nə istəməyə gəlmişsiniz? O başta o, oğlumdan ötürü gəlmişəm. O, hep qaldın öydən ötürü, öydən ötürü. 4 aydır qocan şey, 4 yaş ərimim var. 72 yaş özüm, 72 yaş özümüm var. Mənim şikayətimə baxan yoxdur. Gəlirlər, çəkirlər, gedirlər, çəkirlər, gedirlər. Mən gəlməzdim bura, 60 yaşım var. Mecburam. Mən təşəkkürə gəlmişdim. Mən təşəkkür etməyə gəlmişəm bura. Yəni ki, mənim nəvəmi əməliyyat edib ürək xəstəsi oldu. İndi gəlmişəm ki, təşəkkür edeyim o xanıma. Təşəkkürə gəlmişsiniz. Bəli, minnətdarlığımı bildirim. Gözümüzə... Təşəkkür eləməyə də qoymurlar. Yaxınlaşmam. Nömrə ala bilmədim mən. Aha. İndi mecburam gəl qeydim, maşlağa da oluram özüm. Gəl qeydim. 2016-cı 20 sentyabrda ruhu xəstə oğlum Tarih oturan hökmədə meçidin pəncəsinin şüşəsini sındırdığı üçün bizim evimizin meçidin uşağım xəstədir, uşağım xanım. Gəlmişəm, adamlardan yol tapıb girə bilmirəm. Nə olar, qurban olum sizə, mənə yol verin. Uşağım ifrizdir, serebral ifriz xəstəsidir uşaq. Mən diyana bilmirəm bu uşaqla burada. Nə vaxtdan burada dayanmışsın? Mən düz səhər, bir xeylə bir saat olar ki, gəlib diyanmışam, məni səni bıraxmırlar. Çox xaric edirəm. Qurban olun. Sizə oturmağa yer təqif eləmirlər uşaqlar, gözləməyə. Yox, nə oturmuram, içəri də bıraxmırlar. Uşaqlar serebral ifriz xəstəsidir. Qurban olun, mən bir yol. Bugün nəyə görə gəlmişsiniz qəbula? Mən Mehriban xanımın qəbuluna düşmək istəyirəm. Nə demək istəyirsiniz? Ona. Köməli istəyirəm, uşağım xəstədir deyə. Sağ qurban olun, biz ondan razıyaq. Allah qorusun onu, Mehriban xanım Allah qorusun. Prezidentimiz Allah qorusun. Razıyaq. Bizim evimizi, ruhu xəstə oğlum. Hökməli... Bax, nə istəməyə gəlmişsiniz? Mən evimi yandırıblar. Evsizəm, 3 ilə yaxındır kirayə qalıram. Evimi ya dəyişməyə kömək etsinə, ya yerini satılmasına. Nə vaxtdan da gözləyirsiniz? Mən burada çoxdan deyim. İndi. Yox, indi gəlmişsiniz? Bəli, yoxsa... biraz daha hazır. Səhər saat deyim. Bax, bu xəstə uşaqla özümü, ailəm dağılıb, atılmışam çölə, evim yox, eşiyim yox, uşağım da xəstə. Malicəsini elətdirə bilmirəm, bu imkansız uzbasınlar. Mən bura ona görə gəlmişəm ki, dövlət başınıza, Allah onun köməyi olsun, onun qəbuluna düşün, mənə bir kömək eləyə eləsin. Dədə ki, keçə bilmirəm, irəli məni qoymurlar, bu xəstə uşaqla qalmışam. Ev hakkındadır. Məcburi köçkünüzdə evlə təmin olunmuşsunuz, ona görə gəlmişsiniz. İki təsərrüfat, iki otaqlı evdə yaşayırıq. Nə vaxtdan da gözləyirsiniz? Saat 7 tamamdan, 7-nin yarısında mən buradayım. Nə deyirlər sizə? Vermirlər. Apardılar heykəlin qabağına, oradan bir də gətirlər bura. Maaşı kəsib çıxırlar. Bir kömür hökumətdən gəlirimiz yoxdur. Heç nəyimiz yoxdur. Tələb oxudurum, stipendiyas yoxdur. Ödəniş məktəbi. Rayondan gəlmisiniz yoxdur burada? Birinci dəfə gəlirəm. Hansı rayondan gəlmisiniz? Şamaxıdan. Şamaxıdan. Hə. Kasıbçılığım, uşağım 4 baş külfədir, o da üçün sosial yardım verilmir. İcramız yaxşı baxsa, belədiyəmiz yaxşı baxsa, biz burdan axtaradıq, baxılmır da. 2 gündəki daşı üstündə yatmışıq sabaha qədər, bu da günümüz. Mən Əli Kramdan gəlmişəm, hal-hazırda... Mehriban xanımın qəbulunə gəlmişəm. Amma içəri gördüyünüz kimi qoymurlar da. Şərait yaratmırlar. Ya Mehriban xanım gəlsin özü bu vəziyyəti görsün. Sonra bina məlif gəlsin bu vəziyyəti görsün. Belə bir şey olmaz. Vətəndaş öz dərdini deyə bilmir. Polislər qoymurlar. Hələ bir səs qoyulurlar. Baş edirəm bir də araşdırsınlar bunu. Mehriban Əliyevaya nə deməyə gəlmişsiniz? Öz şəxsi problemləri deməyə. İmkansızlığa görə, ev problemi var, xəstəliyə görə. Hal-hazırda vəziyyət bu yerdədir. Saat, gecə saat 2-dən mən növbədəyəm. İndiyə ki, mələ gün ortadayım, mən girə bilmirəm sənə. Gecə saat 2-dən? Bəli. Deməli xanım, biz
çəkiliş eləmişsiniz, iki eşitmə qüsurlu uşaqlarla bağlı qabaqda eləmişsiniz. Bu vaxtdan bəri hələ baxılmayıb, neçə dəfə məktub yazmışıq. Hətta prezidentin sərəncamını əsas tutub, rəhbər tutub yazmışıq ki, bizi gənclər günü çıxışında, yəni rəhbər tutub demişik ki, prezidentə bu məktub çatsın, yenə də icra olunmayıb. İki eşitmə qüsurlu uşaqların təhsili ilə bağlı heç bir iş hələ görülmür. Bilmirik, biz ümid bəsləyirik Mehriban xanıma, Mehriban xanıma da qəbula düşmək olmur. Yəni, mən yenidən sizi çağırmalıyam, şəxsən bu məktublarla. Ha cavan oğlum, ne olur, Rəhim Qəttər, bir tane o qadına bir qoçdur, qadan qalın, Rəhim Qəttər, ha cavan oğlum. Ha, sen özlən, Rəhim Qəttər, Rəhim yatacak burada, bir tane o qadına bir, qurban oğlum, qadan qalın. Cavan oğlum, qadan qalın, o qadına bir tane bir qoçdur, Rəhim Qəttər adamın, ne olur, qadan qalın. Ha cavan oğlum. Hansı probleme göre gelmişsiniz? Ha, Rəhim Qəttər, bu göre böyle alabilirler, bir daha bir verirler. Saat neçeden buradasınız? Ha? Saat neçeden buradasınız? Ne vakit geldiniz? Saat geceden. Geceden buradasınız? Evet, duran geceden burada yok. Nereden gelmişsiniz? 7'den, Gədəbəydən. Hansı probleme göre gelmişsiniz? Sınıftan gelmişim, Ermeninin tahtılarının altından. Ha, taban oğlan. Görmek denesin, bir tane Rəhim Qəttər, bir derman al, ver, koy, nol koy, koy altında bir çıkıyor. Çağırda koy, bir tane Rəhim Qəttər adam. Dermanla dururum da. Ay cavan oğlan. Ha. Ay bununla yaşayalım. Ne olur benim yatacak bir tane madde orada düzelt bir. Ben çıkar ver o kadına. Sen adam yoksa adamı da durur. Ay cavan oğlan. Bir tane gelin al ver. Sen neyli sen doğru yazın. Yazma da. Ay şere koy bir tane. Ay cavan oğlan. Ay cavan oğlan. Oradan adam bulursa verir. Abi Rəhim Qəttər içeriden bir tane orada durur. İçeri giydin. Babası da buraya kaldı mı? Bana bak bir. Ha cavan oğlan. Beni demek Milli Məclisə işləyirdim, sektor müdürüydüm. Milli Məclis sədri Oktay Əsədov məni dini baxışlarıma görə işdən çıxartdı. Niyə görə? Çünki mən İsa Məsih adı ilə Allaha dua etdiyimə görə, ibadət etdiyimə görə məni işdən uzaqlaşdırdılar. Bu da dini tolerantlıq haqqındakı siyasətə tamamilə ziddir. Ona görə mənim şikayətlərimə baxan yoxdur, ərizələrimə baxan yoxdur. Ona görə gəlmişəm bura ki, xanım Mehribanın qəbuluna girəm. Nə vaxtdan gözləyirsiniz? Mən səhər saat 8-dən. Nə deyirlər sizə? Heç nə demirlər, mümkün deyil, yaxınlaşma mümkün deyil. Mən təklif edirəm ki, qəbula yazılmaq üçün elektron qaydada, necə ki orta məktəblərə şagirdlər yazılır, o formada qəbul sistemi olmalıdır. İngiltərə səfərində məsələn viza ilə bağlı var elə bir sistem, Amerika səfərində var. O sistem burada tətbiq olunmalıdır. Ha, sənlə qayt edin. Ha, nə olur, Rəhim Qəttər, qayt edin, mən gəlin bir dənə verir, gəlin. Siz deyəsən yorulub oturmuşsunuz. Yorulub oturmuşam, ikinci qrup eləyəm. Tricədən əməliyyat olmuşam, durub. Orada növbədə dayanamıram, basa bastıq. Cənab prezidentimizdən, Mehriban xanımla xahişdim budur. 4 oğul anasıyam. 4 əsgərə kömək olsun. İmkanım yoxdur saxlamağa, işləyənim yoxdur. Tək anayam, əlil anayam. Az yaşlı uşaqlarım, təhsilini davam etdirəmir. Fəhləli gelib ana saxlayın. Köməkli olunsun. Prezidentimdən xahiş edirəm. Şəmkir rayonun Kür qəsəbəsindən. Saat neçədən gözləyirsiniz? Dünəndən mən buradayım. Saat 7-dən burada biz növbə tapamırıq. Səhər-səhər gələndə polislər aman vermədi, qəbula düşək. Belə basa bastıqda da mənim taqətim yoxdur, duram orada. Qarnıma sarıq vurusu onunla hərəkət edirəm. Xahiş edirəm prezidentimlə, bana kömək olsun.
4 əskərə kömək olsun, oxudanmıram. Çörəyim yox. Hakimiyyətinə müraciət edirsiniz, Müsəlçər Müdafiə Nazirliyinə müraciət edirsiniz. Dəfələrlə, diskim də çəkilib, Mehriban xanıma göndərilib. Köməklik görməmişəm. Bir dövlətdən, hökumətdən bana kömək yoxdur. Xaç deyirəm, yataqxanada yaşayıram. Nə qazım yox. Torpağımın sərvətindən istifadə eləmirəm. Qazım yox. Kardonlar qalıram, uşağımı içimizdirirəm. Yeməyim kardonla. Təhlükəli doppa qazından istifadə edirəm. Qazdan istifadə eləmirəm, benzindən istifadə eləmirəm, neftdən istifadə eləmirəm, heç nədən. Yataqxanada bir pis vəziyyətdə kanalizasiyanın bölümündəyəm, altım su. Üstümdən kanalizasiya dolur, tökülür. Haraya müraciət edirəm, baxan yoxdur. Üzümü tutmuşam Mehriban xanıma. Kömək eləsin, 4 əskərə kömək eləsin. Biri vətənin keşiyindədir, biri gəlib xəstə malicə eləmirəm. Özüm malicədəyəm. Verdiyi pensiya məni görmür, malicələrimi görmür, bana kömək olunsun devletimdən, hükümetimdən. Oldu xanım, sağ olun. Xanım. Canlı yayın. Ha? Canlı yayın. Birbaşa gidin. Verma qalın. Şu. Şu.